1959-cu il avqustun 19-da Bakı Şəhər Sovetinin nəzdində fəaliyyət göstərən Mədəniyyət Şöbəsinin 338 saylı əmrinə əsasən 9 saylı Uşaq Musiqi Məktəbinin açılışına sərəncam imzalanıb. 60 ildir ki, məktəb şagirdləri müxtəlif ixtisaslar üzrə təhsil almalarında, orta və ali təhsil ocaqlarına qəbul olmaları yolunda fəaliyyət göstərir və bu yolda önəmli rol oynayır. Bu illər ərzində məktəbin müəllim və şagird kollektivi öz yüksək nəticələri ilə Respublikamızın milli mədəniyyət tarixində əvəz olunmaz izlər qoyublar. Belə ki, məktəbin şagirdləri müxtəlif ümumşəhər, Respublika daxili, beynəlxalq müsabiqə və festivallarda yüksək yerlərə layiq görülüblər. Bakı şəhərində fəaliyyət göstərən uşaq musiqi məktəbləri içərisində ilk dəfə olaraq 1986-cı ildə məhz bu məktəbdə xanəndə sinifi açılıb. 1989-cu ildə məktəbə görkəmli xanəndə Cabbar Qaryağdıoğlunun adı verilib. Az bir vaxt ərzində bu sinifin şagirdləri Respublika müsabiqələrində, həmçinin ölkəmizdən kənarda dövlətimizi yüksək səviyyədə təmsil edib və məktəbin adını ucaldıblar. Məktəbin fəaliyyətində parlaq səhifələr məhz bu illər ərzində açılıb. İldən başlayaraq məktəb həm də Respublika həcmində keçirilən dövlət əhəmiyyətli tədbirlərdə də iştirak edib. Məktəbin müəllim kollektivi və şagirdləri Türkiyə, Rusiya, Gürcüstan, Böyük Britaniya, Fransa, Almaniya, Amerika Birləşmiş Ştatları, Kanada, Braziliya, Koreya kimi ölkələrdə qastrol səfərlərində olub. Bu illər məktəbə Respublikanın əməkdar müəllimi Tubu xanım Daşdəmirova rəhbərlik edib. Məktəbin uğurlu fəaliyyətində dərs hissə işləri üzrə müdür müavini Rövşən Məmmədovun, orkestrin bədii rəhbəri Rafael Paşayevin, Əhməd Zeynalov, həmçinin Respublikanın tanınmış ifaçılarından olan xanəndə Sabir Abdullayevin əməyi böyükdür. Və gənc nəslin musiqiçi kimi yetişməsində bir çox müəllimlərin böyük rolu olub. Bu müəllimlərin işi dəfələrlə Azərbaycan Mədəniyyət Nazirliyi tərəfindən xüsusi qiymətləndirilib. Qeyd edək ki, Heydər Əliyev fondunun keçirdiyi 1-ci muğam müsabiqəsinin qalibi, məktəbin şagirdi Güllü Muradova, Respublika Prezidenti tərəfindən xüsusi təqaüdə layiq görülüb.
Azərbaycanı ilk dəfə beynəlxalq Avroviziya müsabiqəsində təmsil edən Samir Cavadzadə məhz bu məktəbin xanəndə sinifinin məzunudur. Hal-hazırda məktəbin müəllimi olan Aygün Hüseynova İtaliyanın Roma şəhərində solo konsert verən fortepiano sinifinin məzunlarındandır. Bütün bu sadalananlar məktəbin müəllim kollektivinə, eləcə də onun rəhbərliyinə başucalığı gətirir. Hazırda məktəbə Əfrasiyab Dadaşov rəhbərlik edir. Bu illər ərzində məktəb aktiv fəaliyyətini, uğurlarını qoruyub saxlayıb. Son illər ərzində şagirdlərimiz ölkəmizdə keçirilən müsabiqələrdə laureat diplomat adlarına layiq görülüblər. Məktəbdə tarixi günlər və bayramlarla əlaqədar keçirilən konsertlərin, sinif konsertlərinin, mühasirə konsertlərinin keçirilməsi ənənəvi hal alıb. Bugün məktəb kollektivinin əsas məqsədi müasir dünyamızda Azərbaycanın musiqi mədəniyyətini yüksək səviyyədə, savadlı şəkildə qoruyub saxlamaq və yaşatmaqdır.